Ölkədə ilk dəfə olaraq Şəmkirdə Azərbaycan Qida Təhlükəsizliyi İnstitutu tərəfindən çadır tipli səyyar fitosanitar laboratoriyası qurulub. Məqsəd bitkilərdə xəstəliklər və onu yaradan amillərin öyrənilməsidir. Çadır tipli səyyar fitosanitar laboratoriyasında Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun əməkdaşları bitkilərdən nümunələr götürərək analizlər aparıblar. Bitkilərin yerli istixana şəraitinə uyğunluğu öyrənilir, xəstəliklərə dözümlüyü yoxlanılır. Laboratoriyada həmçinin bitkilərə ziyan vuran həşəratlar, cənələr, alaqotları və onların toxumları, göbələk, virus, bakteriyaların müayinələri də həyata keçirilir. Vahid sağlamlıq prinsiplərinə uyğun olaraq heyvan xəstəliklərinin, yoluxucu xəstəliklərin nəzarətdə saxlanılması, profilaktikası, eyni zamanda bitki və torpaq sağlamlığının təmin olunması və qida təhlükəsizliyi istiqamətində mühüm işlər görülür. Eləcə də laboratoriyanın fəaliyyəti regionlarda müxtəlif zərərli orqanizmlərin yayılması riskini azaldır. Qısa müddətdə yoluxucu xəstəliklərin aşkarlanmasına imkan yaradır. Tüm bu işləri həyata keçirmək üçün laboratoriyamızda yüksək ixtisaslı mütəxəssislər fəaliyyət göstərir. Eyni zamanda laboratoriya müayinələrin aparılması üçün dəqiq cihazlarla, real vaxtlı PCR cihazı, düz və bioloji mikroskoplar və s. kimi cihazlarla təchiz olunmuşdur. Fitosanitar laboratoriya kənd təsərrüfatı məhsullarının, ətraf mühit zərərvericiləri və bitki xəstəliklərinin törədicilərinin vaxtında aşkarlanmasına imkan yaradır. Səyyar laboratoriya kifayət qədər nümunənin üzərində sınaqların aparılmasına imkan verir. Nəticələr isə bir neçə dəqiqədən bir neçə saata qədər məlum olur. Səyyar tipli fitosanitar laboratoriyanın bir çox üstünlükləri var. Belə ki, bu laboratoriyanın Respublikanın istənilən ərazisində qurmaq olur və bununla da həmin ərazidə analizləri həyata keçirmək mümkündür. Elnur Vahidoğlu, Bəhrəm Dəryagir, Şəmkir.